Abşeron rayonunda 9 noyabr bayraq günü mühteşem şekilde qeyd olundu. Rayon rəhbərliyinin idarə müəssisə əməkdaşlarının, həmçinin məktəb bağça kollektivinin də qatıldığı tədbir icra hakimiyyətinin qarşısından start götürdü. Qardaşlığın dünyası sən, anamın anası sən Azərbaycan. Ömrümün mənası sən, qardaşlığın dünyası sən, anamın anası sən Azərbaycan. Yürüşçülər Xırdalan şəhərindəki ümummilli lider Heydər Əliyevin adını daşıyan parkdakı bayraq meydanına doğru hərəkət etdilər və başları üzərində üç rəngli bayrağımızı dalğalandıraraq tədbiri daha da canlandırdılar. Sakinləri bayram şəninə çağırdılar. Bayram tədbirində Abşeron rayon icra hakimiyyətinin başçısı İradə Gülməmmədova, rayonun hüquq mühafizə orqanlarının, idarələrin, ictimai təşkilatların əməkdaşları Ulu Öndərin abidəsini ziyarət edərək önünə gül dəstələri qoydular, ruhuna hörmət və ehtiramlarını bildirdilər. Daha sonra tədbir 65 metr hündürlüyü olan bayraq meydanında davam etdirildi. Bayrağın sahəsi isə 200 kvadrat metr təşkil edir. Burada müxtəlif video görüntüləri nümayiş etdirilməsi üçün böyük monitor da quraşdırılıb. Bütün bunlar da Azərbaycan Xalq Cümhuriyyətinin yadigarı olan bugün müstəqil ölkəmizin başı üzərində dalğalanan üç rəngli ayulduzlu bayrağımıza dövlət səviyyəsində olan ehtiramın göstəricisidir. Xalqımızın qürur mənbəyi və iftixarı, dövlət müstəqilliyimizin əsas atributlarından olan üç rəngli bayrağımız milli ideologiyamızın təməl prinsiplərini tam mənasıyla izah edir. Qeyd edək ki, Dövlət Bayraq Günü münasibətilə Abşeron rayonunda təşkil edilən bayram tədbirinin sonunda vətənə bayrağımıza həsr olunan mahnılar ifa olundu. Gülər Quliyeva, Nizam Rəsulov, Kamil Quliyev, Dünya TV.